aşağı kəs. Ay, Niqulya xanım. 5-ci pastorumuz gəldi cəmatı. İndi satır, bəzi dükanlara. Endirək. Aha, endirək. 52-si var. Niqulya xanım, 80 manata kim istəyir, ver aparsın, bax bunu. Sevinən bir donumuz bitmişdi və yenidən gəldi. İndi kimsə gətirib, 80 manata qoyuram, bax. Aldığımdan da aşağıdır bilmirəm. Nədir, axır, bax, 80 manatdır. Kim istəyir, gəlsin, aparsın. İndi Türkiyədə endirimlər başlayır. Ay, nə gözəl yazıblar. Türkiyədə endirimlər başlayır. Aha, başlayır. Əli Boyayda bu gözəl zövq hardandır. Hə, sağ olun. Zövqlü bir ailədəndir. Valla, o, bilmirəm ki, o Allah Taala verir də birinə, nə bilim, səsi oxumağa, birinə rəssam kimi çəkməyə, birinə yaradmağa. Bizə də indi bir damcı bunu verib də, paltar, get bütün günü tut, göstər. Yox, ümumiyyətlə, Əli bəy, tərifləmək olmasın, hər işdə çox zövqlüdür. Yəni, istəyir dizayn olsun, düzdür, istəyir düzdür. Ev dizaynı, tekstil düzdür. Yəni. Biraz da arada tərifləyim də səni. Coco Chanel tarzı. Qırmızı kabluk, qırmızı pomada, ilahənin o yelpincindən güpürlü, bir dənə də şlyapa. Girin restorana, deyəcəklər, wow. Fransadan gəlib. Bəli, çünki mən bunu Karovkadan açıram, biraz belə bazarski, bazar sayağı göstərirəm. Siz bunu görürsünüz belə, siz buna belə baxmayın, ha. Təşəkkürlər, Jalə xanım. Bir dənə diqqətlə qulaq asın və təsəvvürünüzdə yaransın. Bir dənə gözəl xanım görün, hündür və kiloğlu. Biraz belə olsun, biraz da taliyası olsun. Xeyir, yox. Sən dinlə görüm, proporsiyalar. Neçələmişsən, neçədir, 1.20, neçə boşumda, 1.50, 1.20, hər nəsə boşum, kimin olanından. Qəşəng labuten kablukunuz olsun, lak qırmızı. Bunu giyinirsiniz. Qəşəng ara makyaj, qırmızı pomada, şlyapası. Bak, girdiniz restorana. İradə xəmə axşamınız xeyir əzi. Bu, 500 manatlıq, görünür, görünmür. Görünür, səsinizi çıxartmayın, ha, neçəyə almışsınız? 100 manat da yox. 80-90 manata, bax belə. Nəlbikiləri, çayları dəmləyin. Kişilər 100 manat qoysun nəlbikinin altına, gəlin. Bot pulunuz da ki 100% verəcək. Valla, bax bu da bir şedevrdir. Niqulya xanım, birini özbə götür. İndi mama giysin, sonra sən giyərsin. Həqiqətən səmiyyətinizə, gülər üzünüzə, öz evimizə gəlirik sanki doğmamız biz. O qədər nazımızı çəkirsiniz ki, hər dəfə xoş avro ilə gedirik, Allah sizi qorusun. Baba xanım da, əzizimiz. Yeri gələndə hədiyyə də verirsiniz. Cari baba xanım, keçən dəfə görə bilmədim, əzizim. Salamlayıram, qucaqlayıram, spək bək. Şiniyyat içində çox təşəkkürlər. O vaxt mən uşaq idim, evindən kiçiyim. Atamın bir dəyə dostu var idi. İş yoldaşlarından gec ailə qurmuşdu kişi. Uşaq idik, ağlımız keçmirdi, elə şeylərə gülürdük. Gəlin də biraz yaşlı idi, kişi də lap da belə yaşlı adamlar idi. 40-50 yaşlarında toy zaks eləmişdilər. O gəlin şəklində həmişə qoyub qabağımıza uşaq olanda gülərdik. Sonra həyatı değişdi, baxdıq gördük gələ olur da, indi qismətdir. Kimdəsə 35-də, kimdəsə 45-də, kimdəsə belki heç bilmir 50-də olur. O söhbətdə zaks nigah toy. İndi o şeylərə heç vaxt gülmək lazım deyil. Mən prosto göstərəcəm, indi uşaq bunlar gülürlər. Və 50 yaşında, 45 yaşında ələ gedənlər üçün. Onlar olmaz. Sən də oyunun olsun. Hə, bax, 45-də bax, ələ gedənlər üçün. Qalıb-qalıb axırda hamda birinə gedənlər üçün. Necədir? Niyə, ay Əli, bunu həm nigaha, həm ad gününə, bir kokteylini yeri giymək olar. Gənc kilolu xanım, sən yaş. Hara getdin, çıxdın, olsun da xaricdə. 25 bunu giyər nigahına, zaksına. 25 yox, 35. Ha, gördüm, fikrə getdim. Amma uşağının ad gününə də giyinə bilər. Zaks, İndi səndən dalışacaq paltar. Bu 35, 40, 45 zaks paltarıdır. Kiloludur. Tapıb da axırda. White party, bəli. White party bilmirəm. Axır, mən belə göstərdim. Siz başqa gözlə baxın, sən nə gözlə baxırsan? 75 yaşında tanışımız evləndi. Hə də. Kredit verir. Hə. Oxumaya sən fikri bildir. 600 nəfər idi siz. Daşmıram. 600, sizdə 400. 1000 nəfərə yaxın o Mən bunu nərminin üstündə göstərim. Yox, nərminə yaraşmaz axı bu. Yox, bu saçına görə də bunu. Bu da bunun bax, atasının qabağıdır. Niyə? Kiminsə uşağının 1 yaşı olur, 5 yaşı olur, 10 yaşı olur. Ha, mən giyinərəm. Hə, uşağım 5 yaşı. Sağ ol, bax, səndir, bu nə paltarıdır. Mənə çatmır, mən ona görə yəni. Sənə çatmadı. Bunu məsələn, evladının ad gününə giyinə bilər xanım. Ay, sağ ol. Bunu hara bir yaş, beş yaş, on yaş. Yoxa sinəsinə vurur da onu qəşəng.
Gör nə gözəldir. Özünün yubileyidir. 45 illiyimdir. Mənim 45 illiyim, 35 illik giyinərəm. Bir dəfə giyinirsiniz, sonra da bunu kuxunada pərdə edirsiniz. Bax belə, əsl pərdə. O qədər pislədir paltarı ki. Hə? Heç nə, heç nə. O qədər nə? Heç nə, heç nə. Dürüş gəlir. Hər, hər. Geyimin qiymətini soruşurlar artıq. Əladır yazırlar. Bilirəm, əla olmasa mən açıb göstərmərəm. 5 dəqiqə qalbaq. Gənc kilolu xanımlara ərə getməyənlər üçün paltarlar göstərir. Mən deyirəm də, odur da. O da görürsünüz nədir? Mən onu tətilə giyinərəm. Ölçüsünü də qeyd edin. Mama des, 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 mama des, des. Wednesday. Wednesday. Ay, bu nə gözəldir, yay toylarına giymək olar. Amma bunu sən giyərsən. Ağamsız giyinərsən. Mən giyərəm. Ağam da giyərsən, amma. Çox zərif giyim. Ağamın bir sən necədir? Yazıblar, əri ölədilər ki. Qarası? Yox, elə deməyim də, o yaxşı sözdür, deməyin elə. Bu da bax, qara qəşəyə paltar. Bax belə. O yazır, sən oxuma. Demişəm sənə ki, hər yazılamı oxuma da. Sənə başa salmışam, axı, Nikolya xanım. Koordinatları düz verir. Uşaqdır da, bilmir də, oxuyur da, ucdan tutma. O yaşı elə azdır. Qarası da gözəl. Bu şimdi necədir bu paltar? Ölçü soruşurlar. Gəldi ki, bax Alifeli xanım paltarı. Qəşən paltardır. Bunları mən bəyənirəm. Valentino Vintage. Valentino Vintage. Bu qədər danışınca hələ bunu de. Valentino Vintage. Super bir şeydir. Özümə gəldim. Yəni öz amcamda təqdim edim sizə ki, bu Valentino portbaxuda zatda girin, baxın. O stil paltardır. Valentino Vintage Plaza. Buna istəsən, Roza Gül, əla yazmışsınız. Qırmızı kəmər taxın buna, qırmızı kəmər. Ya da bir dənə... Xanımlarımızın da ürəyi doludur ya, xanımlarımızın da. Elə gülməli yazılar, yoxum buranda. Nə qəşək, ispansızdır bunda. Buna qırmızı rəng bura vurun, ayaqqabıya, saça, kəmər. Sabah hamı qırmızı gül istəyəcək. Hə? Sabah hamı qırmızı gül istəyəcək. Oo, yo, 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 yo. Qırmızı gül o birisi də onun da əsrində. Oy, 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 oy. Amma bu ilə nə qəşək görür. Yoy, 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 yoy. Bax, necə idi? Bax, mən kim var. Bax? Fikirləşir, zaks eləmək gəlsin, buradayam. Ay, əmin, neçiyədi yazıblar? Qaranı almaq istəyən də almayacaq. Valla kəbim... Mənim yazılarımı oxumursuz, baxaram indi. Kampanya edirəm. Bu plasiyanı zaksa alana... Qalina salamlayıram sizi. Valla kəbin bizdə nə deyə? Kampanya. Kesip koyarlar, bir de reklamı bir yerini sen Allah, ben canlıdayım, boyun. Qiymət soruşurlar, qiymət hələ bəldir. Nərmiş, biz yenə də getdik, çıxdıq ora, gəl bir tərəfə. Ali Bey, ora gelir. Mal qoyduqca. O gedir, mən də yanıyacan gedirəm. Gözəllər, bax, bir dənə də sizin üçün super biz 410 nəfərik, siz neçə nəfərsiniz? 600. Ay, maşallah. 1010 olmuşu da. 1010. Mən nə bilim, indi 1000-ci kim idi ki, ona hədiyə verin. Hə. Həh, gözəllər, bir dənə... Can, Quliyeva, deyirik, ölçüləri qiymətlər inşallah sabaha. Bə, bir dənə də, bə, mal çıxardıram. Maykası, sonra görək altından nə çıxır. Sonra nakitqası. Aha. Handa biri, handa bir, porzum malı. Yox, dəqiqə gəlməyib, hələ. Sonra bir dənə də ax şalvarı. Aynə, qəşəyəndir. Nədənsə ax şalvar, bu çox dəbdədir. Çox gəlir, çox. Ümumiyyətlə, ağ rəngli şalvarlar, bu il çox dəbdədir. Kostuma baxa, gözəlliyə baxa. Bunun bu işləməsinə baxa. Gördünüz nə gözəl? 150 manata hamısıdır. Gəlin biraz şirinlik eləyək, deyək gülək, lap 140 manata da verəcək. Günəy xanım, çatdırılma ilə bağlı direktə yazın və yaxud WhatsApp-ınıza, nərmin sizə sabah çatdırsın. Uzunluğa bax. Nigulə xanım, belin ağrıyır, belə bir tutunsan. Yalan uşaqsan, neysə hələ. Mən yaşasam da nə incəsən bəs? Bu gün yoxsa. Bax, ax şalvar istəyirdim mən özüm üçün, qıstaçı. Aha, parçasını soruşurlar. Necədir bu kostyum? Bax, xanım xatın, orta yaş xanım xatın, aristokrat qadın kostyumu. Necədir ilar? Superdir. Çox qəşəl, sən buralara baxın. Yazıla, bu Nigulya xanım da oradadır. Oy. Nigulya xanım. Bəli. Bir dənə koordinatları ver, ünvanı falan. Mən də yaxın yanım, mənim izləyicilərim. Mən məktəbin yanında, 28 mayda Heydər Əsərənin yaxınlığında yerləşir, dəriz öhrəvindən aşağı. Nigulya xanım, bu paltar 5-ci zakazlar gəldi ya, maşallah. Bəli, mən bilmərdim ki, bu belə sevilər ha. Çünki ən münasib qiymət bizdədir. Boz. Boz.
çatdırılmamız hər bir yerə var. Göy brilliant kimi. Siz direktə və WhatsApp nömrəmizə yazın, ondan sizi çatdırılmayasın. Nigula xanım, nə eləmsən bunun qiymətini? 100 manat. 100 manat ha. Ay Nigula xanım, sən qoymursan, he? Keçəmizə bir 5 manat biz çörək qazanaq. Qoymursan, ha? Qoyurmaları endirmə. Bax belə, 100 manata paltar verir. Handa bir paltar, handa bir. Bax belə. Bahalı paltardır, 150 manatlıq paltardır. Biz keçən dəfə sizə demişik də, hamınız bilirsiniz. Bugünkü gün nə zaman nəsidir ki, neyini istəyirsən sat, yox. Bir qadın paltar alacaqsa bütün Bakının butiklərinə baxır. Harada neçəyədir qiymət soruşur, harada ucuzsa ora gedir. Biz də bütün mən bu komandamın bir yarısı kollektiv. Girib öyrənirlər harada neçəyədirsə ən aşağı qiymət qoyuruq. 150 manat idi, 140 manat idi. Bizim fikirlərimizi haradasa görüblər bunlar 130-120 manata qoyublar 100 manata. Davamı da gəlir. Xeyri bizə də çox satırıq. Xeyri sizədir ki, çox ucuz alırsınız. Biz də çox qadın, çox satırıq. Gördünüz nə Nigula xanım? Necə dəqiqə gəlmədi? Gəlmədi. Əli bəy, şad xəbər. İnstagram dəqiqə verməyib bizə bu gün. Hə, ha, verməyib. Sənə də verməyib. Verməyib hələ. Mənə heç mən oyun oynadım, keçdim. Elədir də, biz oyun oynadım. Oyun oynayır da, ona oyun gəlir, onu oynayır, keçir. Nigula xanım, qarası da gəlib, həmişə şad xəbər olasın. Siz ürəksiz. Əsas şad xəbər bu alağı. İnşallah. Yanırıq ya qabaqlarında ki, hə, qızımıza yaxşı baxın, ha. İnşallah. Hə, biz sizə elə belə qız vermirik. Bax, o şad xəbər bu alaq inşallah. İlahə də giyinsin hansı paltarı. İlahə də deyə gəlir tıxtıxan. Yox, hə. Çarlisto. Hər həftə də yeni paltar gəlir, nə bilim olsun giyinir. İlahə də bir şabikə kimi bəzəmin gəlir. Bax. Ya da bunu giyib. Aa, Gülüva yazır ki, mən heç bir butika baxmıram, birbaşa podiuma. Valla, hara var şəhərdə baxırsın sənə. Təşəkkürlər. Nə gözəldir qarı. Gördünüz, ay gözəllər. Bax, hə, mən də heç yana baxmıram. Swarovski, usta. Swarovski, qəşəng ya, bax, belə super, pambıq. Mama giyir, cavan giyir, gəlin giyir, hamı giyir. İlahi, mənə təsdəs baxır, ümrəm deyə. Sənəni söylə. Salamlayıram hamınızı. Əli bəydən salam istəyirəm, Dəniz Yağmur, buyur. Can, Dəniz Yağmur, Dənizin nənəsini salamlayıram ilk öncə. Böyükləri salamlayırıq və səni maç edirik ilahi. Mən heç yerə baxmıram, elə birbaşa lazım olanda podiuma gəlirəm, hədə. Abbasova. Birbaşa podium yazılırlar, təşəkkürlər. Nigula xanım, qara şıq paltar istəyirsiniz? Bəli. Bax, belə bir gözəl plaça var. Siz də seçim çox da hər zövq uyğun. Qurbanıma bəli elə. Hə, onu sənə adın gələndə bil də nədir də, dastan olur da. 80 manata bax, 80 manata bax, diksin. Bax, diksin. Bax, belə bax, diksin, belə yuxun qaçsın. Səhər bura tez duru gəl. Bax, 80 manata. Tax brilliantları bu. Kaliyevi olsun bu 1000 manatı. Taxmağa ehtiyac yoxdur. Kişiyə dinən ki, paltar almışam 400 manata. Al 80 manatı, 300 manatını da qoy altına. Get salona, get nə bilim Pritchovskaya, get hara öyrəyin istəyir. Yaxşı öyrədirsən. Bax, 400 manatlıq paltardır. Əssalam. Gördünüz? Həqiqətən 400 idi. Bir dənə bağlanan dükan var, acıza çəkməyəcəm. 400-300-ə satırmışıq bu malı, mixqalan malını. Həqiqətən. Var. 300-400-ə satırmış. 100 manata, yox ha, 80 manata, 90 manata. Bax, belə verirəm. Gəl, apar. Aha, Fransadan salamlar var. Gülsabah yazır. Biz də sizi salamlayırıq. Buongiorno. Gəlin, girəcəyik. Salamlayıram sizləri.